xırdaboynuzlu heyvanların taunu və daba xəstəliklərinə həsr olunan beynəlxalq tədbir keçirilib. Tədbir Qida Təhlükəsizliyi Agentliyi, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı, BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, eləcə də İqtisadi Əməkdaşlıq Təşkilatı ilə birgə baş tutub. Məqsəd xırdaboynuzlu heyvanların taunu xəstəliyinə və dabağa dair regional məsləhətləşmələrin aparılması, həmçinin bu xəstəliklərin aradan qaldırılmasında irəliləyişə nail olmaq üçün prioritet addımları müəyyən etməkdir. Bildiyiniz kimi, dabağ xəstəliyi də zoonoz xəstəliklər arasında xüsusi əhəmiyyət kəsb edən bir xəstəlikdir və bu özəlliklə ölkələrdə heyvan mənşəli məhsulların ixracı zamanı bilavasitə iqtisadi əlaqələrə maneçilik törədə bilən bir xəstəlikdir və bununla bağlı xüsusilə qeyd eləmək istəyirəm ki, ölkə başçısı tərəfindən qəbul olunmuş birinci böyük qayıdış proqramında işğaldan azad olunmuş ərazilərdə xəstəliklərdən azad zonaların yaradılması ilə bağlı xüsusi tədbirlər planı nəzərdə tutulub və artıq bu yaxın zamanlarda Respublikanın baş baytar müfəttişi ilə birlikdə həm Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının, həm də FAO kimi beynəlxalq təşkilatların ekspertləri ilə birgə olaraq həmin işğaldan azad olmuş ərazilərə baxış keçirilib və hansı yerlərdə xəstəliklərdən azad zonaların yaradılması barəsində olan prioritetlər müəyyənləşdirilib. Həmçinin bildirilib ki, bölgədə ciddi təhlükə törədən xəstəliklərdən biri də quduzluqdur. Bu il region ölkələri arasında ilk dəfə Azərbaycanda aviasiyadan istifadə olunmaqla vəhşi heyvanların aldadıcı yem vasitəsilə peyvəndlənməsi həyata keçirilib. Hazırki tədbir ilk növbədə transsərhəd xəstəliklər, xüsusilə taun və dabağ xəstəliyinə nəzarət və onun aradan qaldırılmasına həsr olunub. Problem təkcə regionu narahat etmir. Qlobal strategiyanın tərkib hissəsi kimi bizim region prioritet təşkil edir. Bugün tədbir Bakıda keçirilir. Bu, regionun 15 ölkəsi tərəfindən qəbul edilmiş bir qərar idi. Təəssüf ki, daha əvvəl pandemiya ilə əlaqədar tədbir təxirə salınmışdı. Bununla belə, bugün biz artıq buradayıq. Çox şadıq ki, görüşüb bu iki əsas xəstəliyi və onların regional miqyasda məhv edilməsinin yollarını müzakirə etmək imkanına malik olduq. O da qeyd olunub ki, Qida Təhlükəsizliyi İnstitutunun nəzdindəki, o cümlədən heyvan sağlamlığının təmin olunması və baytarlıq nəzarətinin həyata keçirilməsi istiqamətində fəaliyyət göstərən laboratoriyalar uğurlu nəticələr əldə edib. Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı tərəfindən Azərbaycanda baytarlıq sistemlərinin qiymətləndirilməsi missiyası həyata keçirilib və ölkəmizdə bu sistemin inkişafı müsbət xarakterizə olunub.